O, bayağı musiqiçilərə də öz üslubu ilə sözünü demədən qaldı. İçinə qoy, çıxsınlar qurtlarını öldürsünlər də, əgər onlar onunla xoşbəxt olurlarsa, qoy olsunlar. Nə deyə bilərik ki, onsuz da bu sənət elədir ki, ələk sənətidir, ələnir zamanla, kimlər yaxşıdırsa onlar qalır yaddaşlarda, illərdə, tarixlərdə. Ona görə də əgər istəyirlərsə olsun da, nə deyək.